Məşhur uşaq balının anası Nigar Muraddan xəbər var. Biqaz xəbər verir ki, balidən istirahətdən qayıdarkən Nigarı hava limanında saxlayıblar. Bu barədə Nigar Instagram hesabında məlumat verib. 9 saatlik uçuşdan sonra bizim Bakıya olan transit reisimiz imtina edildi və yorğun halda 14 saat daha Oryx Land'da gözləməli olduq. Çünki koronavirusa görə Doha Hava Limanında bayra bırakmırlar. Tətilimizin də sonu belə oldu. Amma olsun, bu əziyyətə dəyərdir. Görək hələ bizi başda hava limanında nələr gözləyir.